Salam dostlar, bu günləri sizlə şahmatın ilkin anlayışlarını öyrənəcəyik. Belə ki, şahmatın ilkin anlayışları şahmat lövhəsi, fiqurları və onların hərəkətləri barədə anlayışlardır. 64 xanadan ibarət şahmat lövhəsini görürsüz. Onun 32-si qara rəngdə, 32-si isə ağ rəngdən ibarətdir. Və bu hər xananı adlandırmaqdan ötürü hərflərdən və rəqəmlərdən istifadə olunmuşdur. Hərflər soldan sağa üfüqi istiqamətdə A, B, C, D, Y, F, G və H, aşağıdan yuxarı şaquli istiqamətdə isə 1, 2, 3, 4, 5, 6, 7 və 8 rəqəmlərindən istifadə olunmuşdur. İndi isə şahmat fiqurları barədə söhbət eləyək. Birinci fiqurumuz şah fiqurudur ki, ağlarda şah fiquru Y1 xanasında, qaralarda isə Y8 xanasında yerləşir. Digər fiqurumuz vəzir fiqurudur. Ağlarda D1 xanasında, qarada isə D1 xanasında, D8 xanasında yerləşir. Top fiqurumuz 2 ədəddir. Ağlarda biri H1-də, biri isə A1 xanasında, qaralarda isə H8-də və A8 xanasında yerləşir. Fil fiqurumuz da yenə 2 ədəddir. Ağlarda F1, C1, qaralarda isə F8 və C8 xanasında yerləşir. At isə ağlarda C1, B1, qaralarda isə C8 və B8 xanasında yerləşir. Piyadalar isə hər bir rəng üçün 8 ədəddir və bütün fiqurların önündə yerləşir. Ağlarda 2-ci zolaqda, qaralarda isə 7-ci üfüqi zolaqda yerləşir. Gəlin indi fiqurların hansı dərəcədə hərəkət elətdiyini, hansı formada hərəkət elədiyini və hansı formada qarşısındakı rəqib fiqurunu vurmaq dərəcəsini öyrənək. Birinci fiqurumuz, məsəl üçün, piyadadan başlayaq. Piyada ancaq düz hərəkət eləyə bilir və yeganə fiqurdur ki, geriyə qayıda bilmir. Ancaq düz hərəkət eləyə bilir. Yəni bu fiqur geri qayıda bilməz belə. Ancaq düz. Və ilkin başlanğıc üçün piyada əgər ikinci zolaqdadırsa da birinci gedişi ya 2 xana, ya 1 xana olmalıdır. Yəni bu sizin seçiminizdən asılıdır və sizin oyun formanızdan asılıdır. Yəni istəsəz bunu 2 formada gələ bilərsiniz, istəsəz 1 formada gələ bilərsiniz. Ancaq mərkəz xəttini keçəndən sonra piyada ancaq bir xana irəliləyə bilər. Piyadanın vurmaq dərəcəsi diaqonal formadadır. Yəni piyadanı digər fiqurlardan fərqləndirən ikinci cəhəti də budur. Digər fiqurlar hərəkət elədiyi istiqamətdə də fiquru vura bilər. Ancaq piyadada belə deyil. Piyada düz getsə də ancaq diaqonal formada bilir. Məsəl üçün, rəqib oyunçu piyadasını önə çəkdi. Ya siz onun piyadasının önünə keçə bilərsiniz, ya onun piyadasını vura bilərsiniz. Digər oyunçu da sizin piyadanızı vurur. Gəlin şah fiqurundan başlayaq, böyük fiqurlardan. Deməli, şah fiquru 360 dərəcə istənilən xanaya bir gediş eləyə bilər. Yəni, sola, sağa, aşağı, yuxarı və diaqonal istiqamətində. Yəni, bu xanaların istənilən yerinə hərəkət eləyə bilər. Və həmçinin də həmin istiqamətlərdə hansısa rəqibin fiqurunu vura bilər. Məsəl üçün, burada sol tərəfində bunun şahın piyada varsa da şah onu vura bilər rahatlıqla. Yəni, əgər maneə yoxdursa da həmin piyadanı vura bilər, eyni zamanda hərəkət eləyə bilər. Vəzir fiquru isə ən güclü fiqurdur və şahmatda 9 balla qiymətləndirilir vəzir fiquru. Çünki vəzir fiqurunun imkanları çoxdur. Vəzir fiquru hər bir istiqamətə, bax, gördüyünüz istiqamətə aşağı, yuxarı, diaqonal, istənilən istiqamətə ya 1, ya da ki, maksimum səviyyədə istənilən qədər hərəkət eləyə bilər. Yəni, bax, bu istiqamətə vəzir əgər mərkəzdədirsə də hərəkət eləyə bilər. İstəsəz vəzir burada qoya bilərsiniz, istəsəz vəzir burada qoya bilərsiniz mərkəzdən. Və yaxud da vəzir buradadırsa da bu istiqamətə, sağa, sola və düz istiqamətinə vəziri hərəkət elətdirmək olar. Yəni, vəzir ən güclü fiqurdur. İkinci ən güclü fiqurumuz top fiqurudur ki,
5 balla qiymətləndirilir. Məsəl üçün, ağ fiqurların topu H1 xanasında yerləşir bildiyimiz kimi və o ancaq düzünə və sola hərəkət eləyə bilər. Əgər A1 xanasındadırsa da sağa və düzünə hərəkət eləyə bilər. Ancaq top mərkəzdə hardasa bir yerdədirsə də o sağa, sola, istənilən xanaya və aşağı, yuxarı istənilən xanaya hərəkət eləyə bilər və həmin xanalarda olan rəqibin fiquruna təhlükə yarada bilər. Fil də 2 ədəddir. Yəni burada sadəcə olaraq fil fiqurunda bilməyimiz lazım olan ən vacib amillərdən biri filin hansı rəngdə olduğudur. Çünki iki filin biri qara rəngdə olur, biri ağ xanada olur. Ona görə də biz bilməliyik ki, filimiz hansı xanada yerləşir, hansı xananın filidir. Belədir ki, məsələn, mərkəzdə duran filimiz ağ xananın filidir. Ona görə də o ancaq ağ diaqonalda hərəkət eləyə bilər. Yəni, o ağ filimiz qara xanalarda hərəkət eləyə bilməz. Eyni zamanda qara filimiz əgər buradadırsa da, qara xanaların diaqonalında hərəkət eləyə bilər və istənilən sayda gediş edə bilər. Yəni, bir gediş də eləyə bilər, buradan burada gələ bilər filimiz, buradan burada gələ bilər, buradan burada gələ bilər. At fiquru isə biraz qəliz hərəkət eləyir, çünki o L formasında hərəkət eləyir. İki önə, bir sola ya sağa hərəkət. Yəni, at fiqurunun hərəkətini öyrənsəniz, digər fiqurların hərəkətini öyrənmək sizə daha rahat olacaqdır. Çünki at fiqurunu biraz çətindir öyrənmək. Məsəl üçün, L formasında. At L formasında hərəkət eləyir. Həmçinin də L forması, məsəl üçün, burada piyada varsa da, at onu rahatçılıqla vura bilər. Burada piyadamız varsa da, rəqib oyunçunun piyadası varsa, at onu vura bilər. Eləcə də burada varsa da, at onu vura bilər. Yəni, bu gedişi, atın gedişini öyrənin. El gedişi. Danışdıqlarımla bağlı suallarınız olsa, rəy bölməsində fikrinizi bildirə bilərsiniz, məndən cavab alasınız. Təşəkkür edirəm.